Futbol qatılmazdı, zədə qatılmazdı. Bu anonsu hesablamalı, düşünməlidir ki, biz onsuz da çempionatın gedişatında bilirik ki, sarı vərəqə limiti var, qırmızı vərəqə limiti var, bunun zədəsi var. Nə bilim, xəstəlik hər an bir hadisələr baş verə bilər. Siz məşqçidiniz deyə biz bir neçə futbolçu itkisi olan kimi bəzi klublarda artıq problemlər yaşanır. Bu da sabah Sumqayıtla Səbari komandasının açıq aşkar özünü göstərdi. Futbolçu olmayan kimi bir neçə aparıcı futbolçu olmayan kimi komandanın oyunun problemler yaşayırlar. Görünür ki, əvvəldən strategiya düzgün qurulmadı, sistem düzgün qurulmadı. Nə qədər futbolçu itsə də verilişimizin əvvəlində sabah haqqında dedim ki, keçən iki futbolçu getdi, bu gün sabah artıq açadırlar zonasına yaxındır. Yəni, komandanın oyunu sırf elə bir neçə oyuncudan asılı olmamalı. Zədələr bunlar qaçılmaz. İndi niyə bu qədər zədə epidemiyası var? Bu başqa bir mövzudur. Yəni, bir başqa mövzudur. Bunların hamısı təhlil olunmalıdır. Yəni, bu sırf oyuna gəlincə, yəni, məğlub olan komandaya inanmıram. Məşqçilər heç vaxt deməməlidir ki, bizim oyuncularımız yox idi. Məğlub oldu. Bəli, ola bilər ki, hansısa futbolçunun yeri görsənir. Bunu biz hamımız bilirik. Bu danılmaz fakt. Amma əvəz olunmaz futbolçu yoxdur. Sadəcə olaraq kimisə etdiyini başqası edə bilmir. Amma oyuna gəldikdə, mən açıq deyim ki, sizə Səbail daha aktiv görünürdü, nəinki Sumqayıt. Sumqayıt sırf hiss olunurdu ki, nəticə üçün çıxmışdı müdafiəni demək olar ki, kompakt saxlamaq və əks hücumdə Səbaili yaxalamaq. Bundan da məharətlə istifadə elədi Samir Abbasın komandası. Yəni, bugün o komandası 26 xal toplayırsa çempionatda. Demək ki, düzgün strategiya qurub və komandası da gedir. Səbar üzərində qalibiyyəti də özü də göstərdi ki, komanda deyim ki, Səbailə şans da vermədi ki, hansısa bir Səbail oyun. Səbailin son oyunlarda bəli bir balaca enişi hiss olunur Səbaildə. Və bu baxımdan da indi ola bilər ki, oyuncu çatışmamazlığı Səbaildə hiss olunsun, amma nə olur olsun çempionatın sonluğuna yaxın, yəni fasiləyə yaxın, qış fasiləsindən yaxın bu problemi yaşamalı. Çünki ortada yaşaya bilərsən, amma sonluğu daha da yaxşı gətirməlisiniz. Yenə deyirəm, niyə bu qədər zədəli var məsələsi ortaya çıxanda, hər halda bunlar hamısı araşdırma, klubun həkimi var, fizioterapevti var, bunların hamısı fiziki məşqçisi var, bunlar hamısı araşdırılmalı. Yəni, bəzən yüklənmə düzgün olur. Ola bilər, hər bir şey ola bilər. Ola bilər ki, sintetik meydançadan təbii ota çıxırlar, təbii otdan sintetikə gəlirlər, istər-istəməz bunlar da problem yaşanır. Amma bunların çözümü də var futbolda, yox, sözü yoxdur. Deyəcəklər ki, yenə Tərlan özün deyir, kəpəzə gələndə, kəpəzə yazısa da bir neçə oyuncunun qırmızı vərəqi var, hətta 5 oyunluq silinən oyuncular da vardır. Və zədə epidemiyası vardır. Bunu aradan götürmək üçün biz onun yolunu axtardıq, tapdıq. Bəzi mütəxəssislər vardır ki, hansı ki, uzun müddət o oynadığım komandalarda, Ukraynada, orada fizioterapi məşqçilər vardır ki, hansı ki, onlarla əlaqə saxladım. Bunu niyə? Çünki təbii otdan, deyək ki, siniyota çıxmaq, yolu götürmək, bizim, deyək ki, Gəncənin havası tamamilə fərqlidir, Bakıda fərqli hava şəraitidir. Yəni, bunların hamısını nəzərə alır. Qəbələyə gedirsən, Qəbələdə çətin oynamaq. Yəni, dağlıq ərazidir, yüksəkliyə qalxırsan. İstərsən, bunların hamısını nəzərə almaq lazımdır və bunların üzərində də biz iş apardıq ki, zədə epidemiyasını minimum. Və bunun üçün də komandaya bəli, mən bugünün də Kəpəzin yenə komandasında işləyir, Vüqar doktor. Yəni, çox savadlı doktordur. Mən onu cəlb elədim komandaya ki, yəni, bu iş sırf həkimliyə əlaqədardır. Yəni, bunun qarşısını almaq üçün biz böyük işləri gördük ki, komanda qış fasiləsindən sonra zədədə o qədər əziyyət çəkməsin və bunun da, deyim ki, bəhrəsini gördük. Yəni, bu baxımdan bunların hamısı işlənilməlidir. Çünki klub elədir ki, bütün hər şeyi detallarına qədər getməlisin ki, problem yaşamasa. Sadəcə olaraq, yenə deyirəm, oyun baxımından Sumqayıt sırf oyuna köklənmişdir ki, qalibiyyətsin. Səbəl hadısı fikirləşirdi ki, oyun slubu ilə nəyisə əldə edə bilər, amma görünən o tərəf oldu ki, Sumqayıtın hər iki komanda yaradıcılıq fonunda kəsirləri vardır. Yəni, bu oyunda deyim ki, çox qol epizodları həddindən artıq çox olmasa da, amma iki komanda ikisində istək vardı, amma sırf nəticə isə Sumqayıt çıxmışdı, o da nəticəni əldə elədi. Səbail isə bundan istifadə edə bilmədi. Yəni, kompakt müdafiə olunan komandanın müdafiəsini yara bilmədi. Və bu baxımdan da deyim ki, Səbail cinahlarında ümumiyyətlə, komandanın cinahdan qurulan oyun epizodları
Yani deyim ki çok da üstünlük vermedi, komandaya uğur gətirə bilmədi, ama bundan deyim ki Sumqayıt daha məharətli istifadə edir. Mən həmişə deyirəm ki vurulan qolların çoxu cina ötürmələrindən ki biz hətta görürük ki Qarabağda hətta oyunların çoxunu Zubirin üzərində qurur cinahdan ötürmələrini. İstər istəməz cinahdan nə qədər çox effektiv futbolçuların varsa, yaradıcılıq cinahlardan daha çoxdursa, demək ki sənin udmaq şansın da çox. Bizim deyək ki Qarabağdan başqa hətta bu Neftçidə bu problem yaşanır, Zirədə də bu problem yaşanır. Sumqayıt, Səbail, yəni bütün komandalarda götürsək, cinah yarımüdası, cinahda yaradıcılıq mövqeyində olan futbolçular o qədər keyfiyyətli deyillər. Bu baxımdan da bütün komandalar Qarabağa bu mövqeydə ucuzurlar. Bu oyunda da hər iki komanda deyək ki cinahlar o qədər önəm daşımasa da, amma bir top oyunda yeganə top oyunun taleyini həll eləyəcək. O oyunda deyim ki mübarizəli oyun gedirdi, mərkəzə mübarizə gedirdi, amma böyük hesab qeydə alınacağı oyun deyildi. Amma sadəcə olaraq hər iki komanda bir-birinə ehtiyatdansa belə düzgün strategiya ilə Samir Şahindinevə qalib gəldi.